dedim. Ne güzel adı daşıyırsan sen. Kur'an'da ayet var. Şehitler ölmez. Kalplerde ebedi yaşayırsan sen. Könüllü olarak bir yolu seçtin. Ölmez kahramanlar sırasındasan. Bu yolda canından, kanından keçdin. Sen de şehitlerin arasındasan. Bu yolda ağamız Hüseyin gedib. Mübarek başından keçib şehidim. Bu yolda Əbülfəz can fəda edib. Şehidlik şerbetin içib şehidim. Bu yol mübarek tək seyidin yolu. Şehidlik yoludur, uludur bu yol. Rövşən tək, Orxan tək, İgidin yolu. Polat, Həşimovun yoludur bu yol. Emil Qurbanov da bu yolu gedib. Mehman Qəndərov canından keçib. Muradov Vüsal can fəda edib. Torpağın uğrunda qanından keçib. Bu yolda göstərdik qeyrətimizlə. Bizim üçün əzizdir hər qarış torpaq. Dünyaya bildirdik qüvvətimizlə. Şuşaya sancıldı üç rəngli bayraq. Ordumuz məhv etdi yağı düşməni. Zeynalov Ramininiz də yad olsun. Mayor Novruzun alındı qanı. Qasımov Elvarın ruhu şad olsun. Həsənov Məqsəd Sadıqov Elgün. Hasan Xalidlə fəxr edirik biz. Ruhunuz şad olsun cənnətinizdə. Ey uca məqamlı şəhidlərimiz. Mübarək ruhuna rəhmət sənin də. Paşabeylik kəndinin fəxri vüqarı. Məmmədov səxavətin də sarıldı bayrağa. Şəhid məzarı.